Benim kardeşim həmişə Türkiye'nin yanında olub, həmişə onları dəstəkləyib. Benim xəstə atanım, anam var orada Türkiye'de. Benim kardeşimin yolunu gözləyirlər. Elə bilirlər ki, kardeşim işlə əlaqəli olaraq harası gedib iş dalayacaq. Bu xəstəliyə görə yollar bağlı olduğuna görə gələ bilmir. Onların xəbəri yoxdur ki, oğlanları həbsdədir. Türk dövlətinin başçısına müraciət edirəm. Xahiş edirəm artıq dərəcədə. Mənim atama, anama xatirə heç olmasa qardaşımı ev həbsinə buraxsınlar. Erdoğan bəyə müraciət edirəm. Qardaşım həmişə Türk dövlətinin yanında olub. Türkiyənin yanında olub. Pis günlərində, yaxşı günlərində həmişə onlara dəstək olub qardaşım. Erdoğandan da xahiş edirəm. Cənab Prezident, Cənab Cumhurbaşqanı, Mübariz bəydən köməyinizi əsirgəməyin. Türkiyənin prezidenti Recep Tayyip Erdoğan'dan xahiş edirəm. Mübariz Mənsimovun işinin baxılmasında ədalətli baxılmasına ona dəstək olsunlar. Sayın Cumhurbaşqanım Recep Tayyip Erdoğan, bugün biz Mübarizin qardaşları olaraq sizdən ricada bulunuyoruz. Yəni biz Mübarizin FETÖ-çü olmağına asla inanmıyoruz ya kabullenmiyoruz. Siz de onun FETÖ-çü olmadığına inanmadığınıza inanıyoruz. Yəni bugünkü dönemdə ona dəstək olmağınızı yəni sizə ricada bulunuyoruz. Teşekkür ederiz Mübarizin kardeşleri adından. Size teşekkürümüzü bildiririk.